Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda Əmədərara hospitalda plastik əməliyyat etdirən qadın vəfat edib. Medbuat az xəbər verir ki, axar, az əsöz gedən hadisə ilə əlaqədar bir sıra faktlar əldə edib. Bildirilir ki, əməliyyatdan sonra vəfat edən Aygün adlı xanım Əmədərara hospitalda ə-resepsiyonə də işləyirmiş. O, bir neçə gün öncə ilə həmin hospitalda çalışan plastik cərrah Günel Bayramlıya bədən şəkilləndirmə əməliyyatı etdirib. Əməliyyatdan sonra xanım özünü narahat hiss etdiyini bildirsə də, həkim buna əhəmiyyət verməyib və xanımı evə buraxıb. Evdə halı daha da pisləşən Aygün tromplaşmadan dünyasını dəyişib. Xanım ailəli olub, bir qız övladı var söz gedən məsələ ilə bağlı hospitaldan saytımıza bildirilib ki, Günel Bayramlı hazırda işinə davam edir.